Eğer sesim çatsaydı, var gücümle haykırarak ses salardım bu dünyaya ses. Diyerdim ki, sizi süper devletlerin rehberleri, dediğiniz hak, adalet hardadır bəs? İnsanlığa müncür kələk, müncür tələ qurduğunuz bəs deyilmi? Bu dünyanın sinəsinə müncür yara vurduğunuz bəs deyilmi? Bəs deyilmi? Əfqanistan dağlarını müharibə meydanına döndərdiniz. Bəs deyilmi? Çeçinistan torpağını müharibə meydanına döndərdiniz. Çeçenistan torpağının sızıltısı sızdatmada daşa dönmüş kalbinizi, Irak boyda bir memleket dönüp oldu kan denizi. Bu dünyanın kan çanağı ettiğiniz bəs değil mi? İnsan kanı içtiğiniz, şeytan yolu gittiğiniz bəs değil mi? Nedendir ki duymursunuz vicdan adlı ilahi bir duygunuz siz? Nedendir ki tanımırsın tanrı adlı tanrısal bir kanunuz siz? Şərq xalqları göz dikmişdi elinizə, obanıza. Türk xalqları daş atmışdı atanıza, babanıza. Sizi süper dövlətlərin başçıları, deyin sizi kim etmişdi? Qan, qan deyən kafirlərin havadarı. Lal mı? Kar mı? Kör müsünüz? Görmüşsünüz ermənilər yerində qan, qan deyir. Görmüşsünüz yüzüllərdir. Türk halkına çamur atır, böhtan deyir. Eşitmişsiniz Xocalının ərşə qalxan sədasını? Görmürsünüz mü Qarabağın dağılmış, viran olmuş obasını? Milyon ilik ata baba yurd yumamız onların mı? Xan kəndimiz, Laçınımız, Ağdamımız, Yaşuşamız, Cənnəm əziz il obamız onların mı? Məyər sizə söz demir mi tarixləri tarix qədər qədim olan xəritələr? Məyər sizə söz demir mi bu qalalar, bu saraylar, bu ocaqlar, minarələr? Məyər sizə söz demir mi milyon ili kitabələr? Məyər sizə söz demir mi torpaq altından çıxarılmış xərabələr? Bəlkə Suren Hamarlı budağların kürsüsünü? Bəlkə Vartan dikdirdi Xudabərin körpüsünü? Bəlkəli haylarındır bəz qalası, bəlkəli erməninin qız qalası. Belə getməz eyanalar, bu dünyada dəyişilməz qanunlar var. Siz nə qədər gizlətsəz də tarix özü çox sirrləri açacaqdır. Əzizliyin ermənini, həvəsində göydələnlər başınıza uçacaqdır. Bir ölkə tək, bir millət tək, bir dövlət tək biz terrorun əleyhinə olanlarıq. Quran buna yol vermir, biz Quranın hər hökmünə başımızı qoyanlarıq, amma bəsdir. İranlara ağı verdiniz daha bəsdir. Bu xalqa göz ağı verdiniz daha bəsdir. Azərbaycan torpağını başdan başa sürüdünüz daha bəsdir. Bəsdir Allahların ağlınız. Bəsdir kontrolünü qaldırmış artıq. Qəflət yurusundan ayrılmadı Azərbaycan. Millətlərin sırasından millət kimi sayılmadı Azərbaycan. Sərvət bizdə. Şöhrət bizdə, gün doğandan gün batana dünyanın hər tərəfində sözümüzü demək üçün cürət bizdə, qüdrət bizdə, qeyrət bizdə. Sizə şeytan şagirdləri, şər və böhtan şagirdləri, yer üzünün əhliməni, alçaq, yaramaz erməni, belki Ermeni niyyətini istəyiniz gözünüzdə qalacaqdır. Azərbaycan bugün savaşın saqqını gözünüzün deşiğində alacaqdı. Bax bir gün kimi o yaxın yüzlə bəlli. Bəs ne üçün soyu kökü belə ilməyən qanıçan bir ermənidən kimsə tutur iki əlli? O əlləri kəsmək üçün tarix fərman yazır bugün. O əlləri kəsmək üçün milli ordum hazır bugün. Çox da uzun sürməyəcək. Daşlaqların arzularında qalacaqdı. İlhamlı, mərd, Azərbaycan, bu torpağın, Qarabağın qisasını barış ilə başlatmasa, ürüş ilə